Deməli, Bəybəla danışanda özü de belə başa düşür. Yəqin sizlere de tamaşaçı da belə çatır ki, sanki onu izlədən məhz Ədən Ağyevdir və yaxud da onu izlədən məhz Korrupsiya Qarşı Mübarizə İdarəsindən kimlərdirsə. Daha çox Bəybəla Sönov özü bu izləyən adamların məhz rəsmi dövlət orqanları tərəfindən, ən azı Ədən Ağyevin özü tərəfindən təşkil edildiyi fikrindədir. O belə güman edirdi ki, bu gün də yəqin ki, o fikirdədir ki, onu izləyən həmin o 4-5 nəfər ki, adam deyir, onu izlədən Ədən Ağyevdir. Və bizim efirdə yazı gəlirsə, bir neçə dəfə belə faktor olub, Rauf Rzayevin ölümü ilə də bağlı, o da ölümündən qabaq 2 gün izlənilib DTX tərəfindən. Emin Hüseynov jurnalist, o da izlənilib. Vurulmamışdan qabaq DTK tərəfindən izlənilib, yəni lazım informasiyanı DTK toplayır, götürür sifarişçiyə və yaxud da icraçıya, ondan sonra onlar qatillər öz işlərini görürlər. İndiki halda Bəybəla Hüseynovun oğlu da Emindir, adı Emin Hüseynov da, onun da ölümü ilə bağlı belə şübhə vardı ki, onu izləyənlər məhz DTK-dan olublar. Və yaxud da Ədən Ağyevin şəxsini tapşırığı insanlar olub. Ama biz yoldaşlarımızın çox müzakirə elədik. Həm də haqlı olaraq hamıda belə bir sual ortağa çıxdı ki, milyonlarla, milyardlarla pul uğurlayan bir adam. Bilirsiniz ki, Ədən Ağyevin özü, övladları, qardaşları Azərbaycanda ən böyük biznesə sahib olan ailələrdən biridir, qruplardan biridir. Onların pula ehtiyacı yoxdur. 200 bin dollara göre adamı öldürməzlər. Hamıda bu belə bir şübhə var ki, doğrudan mı 200 bin dolların arxasını keçmək üçün Ədən Ağyev Emin öldürübdü? Hamıda belə bir şübhə vardı. Hətta Bəybəla Hüseynovun özü belə cah bu barədə bizdən hiç de danışanda cah beləsə belə ki, görünür o verdikləri vədə əməl edə bilməmişlər. Aldıqları pulu da yəqin paylayıblar. İndi baş prokurorda kiməsə ya Kamran Əliyevin bölüb eləyib nə edibsə pulu qaytara bilməyib ona görə deməli Emin öldürdülər. Ama eyni zamanda da yazıb Bəybəla kişi öz-özünə sual verir həmişə danışanda ki, axı 200 mənə görə adam niyə öldürsün bu? Bunu lazım belə pul olsaydı, mənə desəydi ki, bax belədir vəziyyət, elə bilmədi, mən deyirəm cəhənnəm olsun. Pul da cəhənnəm olsun, ki, balam xilas olsun. Yəni, tapa bilmirdilər. Bu sujetdə referə gedəndən sonra, dostlar, bir neçə gün bundan öncə mənə Baş Prokurorluğun Korrupsiya Qarşı Mübarizə Baş İdarəsindən bir yoldaş zəng elədi, danışdıq, adamı mən tanıyıram. Və o mənə Ədən Ağyevdən bağlı, o izləyən adamların kimliyindən bağlı dəhşətli faktlar dedi. Mən görürsünüz ki, bugünə qədər o deyilənləri efirdən deməmişəm, sizlərə çatdırmamışam. Çünki bəzi məsələlər var, onları Bəybəla kişiylə biz aydınlaşdırmalıyıq. Mən istəyirəm ki, bütün bunların hamısı canlı efirdəsin, gözünüzün qabağında biz araşdıraq. Mən bəzi suallarım olacaqdı Bəybəla kişiyə ki, o övladı ilə bağlı nələr bilib, bugünə də bildikləri nə ilə bağlıdır. Və ən vacibi də dostlar, Ədən Ağyev üçün sürpriz olsun deyə, tək Ədən Ağyev üçün yox, Kamran Əliyev üçün də, Respublikanın prokurorluğu üçün də sürpriz olsun deyə mən sizə indi bir şəkil göstərəcəyim. Diqqətlə bir baxın. Dostlar, Ədən Ağyev və onun ətrafı elə bilibdi ki, Emin'in telefonunu birini atıblar dənizə, birini də gəlin vasitəsilə sildiriblər. Ama unutublar ki, o telefonun arasındasa müəyyən məlumatda ilişib qalıb. Diqqətlə fikir verin. Xahiş edirəm bu nömrələri Azərbaycanda görən olub indiyə qədər bizlə xahiş edirəm əlaqə saxlayın, xəbər verin. Mən sizin
adınızın gizli qalacağına söz verirəm, bizə önəmli olan informasiyadır. Sən demə rəhmətli Emin, onu işləyən maşınları görübmüş, yazırmış və telefonun o qeydləri hissəsi var ha. Not var, görürsün, bak, yuxarıda not yazılı, notlar. Notlar bölməsində qeyd edilmiş. Telefonu siləndə gəlin və xalası oğlu, indi kimlər onu eləyib, o da gələcəkdə müəyyənləşəcək. Bütün mesajları siliblər, telefon əlaqələrini siliblər, hər şeyləri siliblər, bu yadlarından çıxıb, bu not bölməsi qalıbdır. Və o not bölməsində kifayət qədər informasiya var, Əlin Ağayev. Kifayət qədər informasiya var. Biz hələlik birincidən başlayırıq. Baxın, Emin Əsən Vətənlər telefonda qeyd edirmiş ki, o 10T-Q var. TQ-473. Diqqətlə hərflərə fikir verin. T-dan sonra gələn ikinci hərfi var Q. O bəzən X olur. Deməli, həyata girəndə, bunun arxasında gələndə bir yerə 10TQ-473 çıxanda oradan o 10TQ-473 X. Fikir verin. 16 iyun 2017-ci ildə 15 deməli 12-də TSE kameraları var ha. İzləmə kameraları. Kameranın yer altında 15-12 idarənin qabağından keçir. Özündə qeyd edibdi not bölməsində. Sonra 15-30 gedirlər kamera tərəfə. Və sahib. Belə qeydlər var. Əzizən vətənlər, sual yaranır. Bu 10TQ-473 və 10TQ-473 olan nömrəsi belə olan maşınların sahibləri kim olub və onlar niyə izləyirmişlər Emini? Və o bizdən söhbətdəki bəybala ki deyir, gəlib şeydən soruşublar, maşınlara baxan, dayanacaqda işləyən adamdan soruşublar ki, şəkil göstəriblər. Bu şəkilin sahibidir bu maşın. Bu maşın bu adamındır yoxsa yox. Mən yoldaşlarım biz müzakirə elədik. Əlin Ağayev tanımır bəyəm Emini. Bu soruşan adamlar kimlərdir? Bunu niyə soruşulmuşlar? Bu barədə bu günləri biz sizə çox ciddi məlumatlar verəcəyik. İcazə verin, mən yerə cəhd edeyim. Gəl, inanıram ki, bugün Bəybala Bəylin qoşulmasında problem olmaz. Çünki tamam başqa bir nömrədən, başqa bir yerdən qoşulur. Daha doğrusu, başqa bir nömrə ilə qoşulur. İnternet şəbəkəsini deyəsən, dəyişdirib de görək, inşallah. Bəybala Bəy, xoş gördünüz sizi. Salam, axşamınız xeyir, Qurban Bəy. Problem yoxdur qoşulmağa, deyəsən, şükür Allaha. Çox cəhd elədim, dünən qoşula bilmədim. Amma bu günləri başqa bir internet şəbəkəsindən qoşuldum. Çox gözəl. Siz qoşula bilməyəndə tamaşaçılar narahat olur. Elə bilirlər ki, sizinlə bağlı nəsə baş veribdir. Çoxları məndən soruşurlar. Bəybala bəy, mən müəyyən suallarım var sizə. Çox xahiş edirəm. Bildiklərinizi, dəqiq bildiklərinizi deyin. Şübhəli olan cavablarınıza deyin ki, şübhəlidir, dəqiq deyil və s. Çünki bizə lazımdır dəqiq informasiya, dəqiq məlumatlar. Birinci sualım odur ki, siz ümumiyyətlə oğlunuzun işə düzəldəndən sonra konkret faktik olaraq nə işlə məşğul olduğunu bilirdiniz yoxsa yox? O nə iş görürdü orada? Vəzifəsi nə idi? Qurban bəy, mən oğluma bu həqiqi deyəcəm mən necə var olduğu kimi. Oğlum işə düzəldəndən sonra bir gün evə gəldi, mənə dedi ki, ata, Əlin Ağayev mənimlə bir yerə getdi. Dedi ki, əgər ağzım bütöv olsa, mən səndən çox yerə gedəcəm. Elə həmin gündən də mənim oğlum elə hesab edən ki, sürücü vəzifəsində olub, hər kəsi ora daşıb, ora aparıb, bura aparıb, yəni bütün əməliyyətə gedən uşaqların ancaq sürücü olub bu adam. Əlin Ağayev özü də orada dedi ki, biz onu hər yerə göndərirdik. Hətta o polisin, prokurorun oğlu müstəntiq var, onu gətirmək üçün də. Yəni, bu nə bəhanə edib bilmirəm.
Oğlum 3 nəfər getmişdi. Əlin Ağyev deyir ki, biz 10 nəfər göndərmişdik. Amma niyə göndərmişdi 10 nəfər? O da mənə biraz qaranlıq qaldı. Çünki prokurorun müstəntiqdirsə, zəng eləyə bilərlər ki, dur gəl bura. Amma onu ora göndərməkdə məqsəd nə idi? Deyir, heç özü iş yerində olmadı. Polis uşağını Emin rəhmətlik konkret işarə bax başlayıb. Mənə günün tarixini dəqiq deyin. Oğlum 2015-ci il sentyabr ayında başlayıb. 2015 sentyabr neçəsində? Neçəsini vallah onu dəqiq deyə bilmərəm. Gərək mən onun baxan vəzi unutmuşam, yəni o mənim aklımda qalmaya bilər. Mən ona baxaram, sizə məlumat verə bilərəm. Oğlum, sonra 2015-ci ilin sentyabr ayında işə başladığı gündən neçə gün sonra siz bildiniz, öyrəndiniz ki, oğlunuz orada konkret nə işlə məşğuldur? Yəni, bu adamın işin adı nədir? Doğrusu, biraz keçmişdi, bəlkə də bir iki ay keçmişdi. Mən oğlumla görüşəndə söhbət elədim ki, iş necə, ürəyimə yatır və necə? Dedi ki, yəni ancaq mən belə bir, elə hesab edəm ki, mən sürücü vəzifəsindəyəm də, mən bu işlərlə məşğulam. Və sonra siz demədiniz ki, Əlinə Ağyevə ki, qardaş, mən sənə 200 min dollar pul vermişəm ki, mənim uşağım sürücü işləsin. Hiç maraqlamadınız o barədə? Qurban bəy, vaxtımız varmı mən bir şeyə bir aydınlıq gətirim, niyə görə mən sustum demədim? Var mı vaxtımız? Buyurun, buyurun, vaxtımız çoxdur. Bugünləri bütün həssasiyyət verişimizdir bu söhbətə. Qurban bəy, məsələ belədir. Mən o vaxtı bələdə sədr olanda, mənə bir günləri bu nə idi bunun adı, bir MT-də hal-hazırda da həbsdədir. Adını xatırlayanda sizə deyəcəm, mən MT-də çağırdı. Kim çağırdı? Adını bir xatırlayacam, bu saat mən... Yo, hansı idarədən? TKB-dən. Mövlan Xəlilov. Mövlanın işçilərindən ola bilərdi, hal-hazırda... Aybəl Əkbərov. Yox, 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 yox. General hal-hazırda, general idi, o da çıxmışdı. Onu. Adını xatırlayacam, mən sizə deyəcəm. Mən ora dəvət olundum, getdim, görüşdüm. Adam mənə dedi ki, bəs sənin obyektin var, Aztelekomun xəttinə yaxın yerdədir, qırmızı xəttinə düşür, sən burada qanunu pozmuşsan. Mən ona başa saldım ki, mənim obyektim olandan sonra o qabiliyyət çəkilib. Mən ona sübut elə bilmədim, o məndən pul istədi. Mən çox ilə can attım, ancaq məcbur oldum, bir qismini aparıb verməli oldum. Və əsəbi olaraq gəldim MT-nin. Asla. Pul istədi, nə qədər istədi və nə qədər verdiniz? 30 min istədi, 10 min mənə dedilər ki, zərəl yox, 10 min apar ver, başını bıraq, zərəl yox, olsun. 30 istədi, 10 min verdiniz. Bəli. Bu neçənci ildə idi? 2006. 2006. Bu barədə dediniz, bu fakt barədə bugünə qədər hüquq mühafizə orqanlarında araşdırma aparılıbmı? Mən öz idarələrini yüksək sonradan, mən gəldim o pulu şəxsən kamera altında, çıxardım cibimdən əsəbi al. Mən uzatdım, o biraz diskindi və dedi, bu nə hərəkətdə, sən niyə bilirsən? Dedim, valla sən istəmirsən, mən gətirmişəm. Burada nə var ki, niyə qorxursan, sən niyə qorxursan? Çəkildi qarşıdan arasında aldım, mənə dedi ki, mən bu pulların hamısını səndən elə alardım ki, sən özün yalvarardın, verərdin, çıxıb gelərdin. İndi çox heyib ki, sən burada rəhbərlikdən tanıdıqların var, get. Mən getdim, amma mən bir yolla sızdırdım ki, məndən bu adam bu qədər pul aldı. Onu çağırıb bir balaca tənbih etmişlər, ondan sonra həmin adam dedi ki, Bəybala TKB-nin sirrini açıb, mən onu ciddi cəzalandırmalıyam. Ya bu rüşvət, bu fahişəliydi. Fahişəli nə vaxtdan TKB-nin sirri olub və mən bu cəzalandırmanın altından çıxana qədər mənim ki mənə gəldi. Bu adam məndən əl çəkmirdi ki, yox, mən onu cəzalandıracaq və ağır vəziyyətdə, ağır dərəcdə mən onu cəzalandıracaq. Bu belə qaldı, ondan sonra mənə elə gəlir ki, mənə çatdırılan məlumata görə mənim oğlum işdə deyib ki, cana yığılandan sonra deyib ki, iş yoldaşına, mən elə başa düşəm, o Emin Mürsəliyevdir. Onunla çox yaxın olub, belə bir söz söhbətlər həmişə o ana aparılıb, rütbə ilə bağlı ona. Ona deyib ki, əgər mənə rütbə verməsələr, bu ikili tamamına yaxınlaşanda verməsələr, mən pulumu alacam, gedəcəm, mən nə qədər sürücü işləyəcəm bunlara.
Bunu eşidəndə ben korktum yine biraz sesimi çıxarmaq üçün ki, elə başa düşdüm ki, yine burada sirrin açılması söhbətinə gələr, oğlumu incidərlər, yenə sustum. Amma oğlum mənə gəlib deyəndə ki, ata, bu adam sizə məlumat verən həqiqətən demək hər şeyi bilir ki, sizə məlumat verib. Mənim oğlum əlin ağrıyıb onunla çox yerlərə gedib. O hətta narahat halda gəldi mənə dedi ki, ata, əlin ağrıyıb yüngül bir bazarlıq eləyir, gəlir, gedir bir evə. Mən 4-5 saat həyətdə qalıram, onu gözləyirəm. Hamı gələn, keçən də mənim maşınımı görür, hamı mənə belə diqqətlə baxır. Mən istədim Əli Nağıyevə bu barədə məlumat. Baba, bir dəqiqə, bu Emin Mürsəliyevə oğlunuz o sözü deyəndə ki, mən bezmişəm, nə qədər sözü işləyəcəm, pulumu alıb gedəcəm əgər işmalı olmasa. Emin Mürsəliyevin yanında daha kimlər olub? Xəbəriniz var mı yoxsa yoxsa? Mən onu bilmərəm, amma onun oğlumun yasında onun yoldaşları da bunu etiraf elədi ki, belə bir sonradan çox adam mənə məlumat verdi ki, belə bir söhbət olub. Hətta dedilər ki, o sirri açdığına görə bəlkə də onu öldürüblər. Belə bir söhbət də gəzdi. Amma yenə mənim içimdə bir şübhə var ki, yox, ona görə də deyir, onun ölüm məsələsi. Qurban bəy. Bir də, bilirik, siz qeydlərinizi eləyin, demək istədiklərinizi qeyd eləyin, özü yaddan çıxmasın. Mənim çünki vacib suallarım var. Mənə deyilən məsələlərdən bəzi şeydə araşdırmalıyam, aydınlaşdırmalıyam mən. Siz deyirsiniz ki, oğlunuzu 4-5 nəfər təqib edirdi. Heç olmasa bugün bilirsinizmi ki, onlar kimlərdir və niyə təqib edirdilər Emini? Eminin bir şəxsi düşmənçiliyi var adamı kimdənsə? Qurban bəy, mənim oğlumun heç kimdən o qədər sadə bir gənc idi ki, yəni hətta bir adamla belə spor eləməzdi. Heç kimlə müzakirə aparmazdı ki, nəsə onun üçün problem yaransın. Bunu dostları da bilir, iş yoldaşları da bilir, kənardan da bilir ki, Emin kim olub? Eminin təbiətində belə bir şey yox idi. Bu Emini izləməyə gələndə əslinə qalanda gəl belə götürən 4 nəfər gəlib Emini orada maşını tapıb rəsmini göstərəndə sürücüdən soruşan, dayanacaqda durandan soruşanda ki, bu kimdir, burada yaşayır, hara getdi, necə oldu? Deyəndə ki, bu adam korrupsiya idarəsində işləyir. Onlar bir-birinin üzünə baxdı, bir-birinə nəsə dedilər, getdilər bizim, həmin bizim marketə girdilər, oradan hərəsi bir dondurma aldı, yedilər, yavaş-yavaş mindilər, maşına çəkdilər, getdilər. Maraqlı burasındadır, Qurban bəy, bu günləri belə bir sual çıxır ortaya. Həmin insanlar mənim oğlumun dalıcan mı gəlmişdi, yoxsa onları kiminsə namusuna sataşanların arxası ilə gəlmişdi, onu mu soruşmağa gəlmişdi, nəyə gəlmişdi? Mən bu barədə rəhbəriyə də məlumat verdim. Hətta oğlum həmin günü birbaşa Təhlükəsiz Şəhər kameralarından rəsimlərini də çıxartmışdı. Bizim marketdə onların sifətlərini də şəkillərin hamısını çıxardıb təqdim eləmişdi Şərafət Həsənova ki, əgər mənim başımda belə bir şey var, araşdırın, mən bir gün işə gəlməsəm, yəni xəbəriniz olsun ki, bu nömrəli maşın mənim arxamca gəlib. Niyə gəlib? Amma mən bilmirəm. Siz araşdırın, bir baxaq. Buna demişlər ki, sən narahat olma, get, işinlə məşğul ol, biz özümüz araşdırıb bir qərara gələrik. Sonra barı bildiniz mi, öyrəndiniz mi ki, ya Emin özü öyrəndim ki, bu adamlar kimdir və niyə Emini təqib edirlər? Qurban bəy, oğlumun ölümündən 2 gün qabaq, ayın 16-sında mənim oğlumun otağını Əli Nağıyev boşaldı. 2 gün qabaq, onun gün dedik, Eminin iş otağı boşaldırıb. Əli Nağıyev şəxsən özü boşaldıb, içəridə lazım olan şeyləri, əşyaları deyilənə görə, oğluma verilən məlumata görə nələrisə götürüb şəxsi əşyalarını dəhlizə töküb. O otaqda qala da bilərdi, oğlum məzuniyyətdən gələnə qədər həmin otaqda qala da bilərdi, böyük bir otaq idi. Onun nə qədər şəxsi əşyası ola bilərdi. Xırdapara bir şeyləri var, onu niyə dəhlizə töksün və bütün incələmələr aparıb ondan sonra töküb. Və bunu niyə də etiraf eləmədi ki, o boşaldı. Burada yalan danışmağa mənə çox maraqlı gəldi ki, Əli Nağıyev, mən ona deyəndə ki, Əli Nağıyev, sən mənim oğlumun otağına 2 gün qabaq niyə boşaldın? Sən bilirdin ki, o gəlməyəcək. Dedi ki, sən mənə niyə demədin? Güya ki, bu onun qarşısındadır. Dedim, Əli müəllim, hasarı sən istəmirsən, otağı sən boşaltmışsan, ondan sonra badan sustu. Və bugünə qədər Əli Nağıyev bu qədər bunun üstünə gedilir.
bugüne kadar çıkardı, açardı işi göre bu gelen adamlar niye geldi, kimdi? Ve özü de deyir ki, etiraf edir ki, oğlun tam sağlam idi. Ha, oğlu öldürebilir ve öldürenleri sen burada aktarmalısın. Bu arkadan vurulan sana zərbədir. Düzdür mü? Bak, bu günleri benim oğlumu aldatıp işe götüren sen, benim pulumu alan sen, ya bugüne kadar seninle bir alakası yoktursa aç de ki, kardeşim, mesele belədir. Düzdür mü? Ben bütün dünyanı geldim. Bir dəqiqə. Sizin məlumatınız var mı o oğlunuzu təqib edən o 4-5 nəfər kibara? Onlar ümumiyyətlə rəsmi qaydada sizin oğlunuzdan hansısa orqana şikayət ediblər yoxsa yox, nəyinsə bağlı? Yox, heç bir şikayət yoxdur. Yox. Heç belə bir məlumat yoxdur. Onda sizə mən başqa bir sual verim. Siz bilirsinizmi ki, həmin adamlar Eminlə bağlı məhz korrupsiya qarşı mübarizə arasında olublar? Əlin Ağayevlə görüşüblər və şikayət ediblər oğlunuzdan. Mən də o vaxt elə başa düşdüm ki, görüşüblər və onlar buna o həmin adamlara deyiblər ki, siz sakit durun. Bu məsələni biz özümüz yəqin çəlib. Mənim şübhəm belədir. Yoxsa... Hansı məsələni başa düşmədim? Nə məsələ deyirsiniz ki? Mən orada bəlkə də onlar mənim oğlumu elə başa düşüblər ki, həmin adam mənim oğlumdur, kiminsə namusuna sataşan mənim oğlumdur. Bəlkə ona görə onlar onu gəliblərmiş ki, sənin iş üçün belə bir şərəfsizlik görür. Və Qurban bəy, yadımdan çıxmamış bir şey də sizin nəzərinizə çatdırım, bütün hamı da eşitsin. Və bu məsələdən mənim gəlinim və anasına də biraz təsirində istifadə edə bilər. Çünki mənim gəlinimin anası mənə o vaxtı dedi ki, niyə səsinizi qaldırırsınız? Niyə oğlunuzu biabır eləmək istəyirsiniz? İstəyirsiniz ki, açılsın ki, oğlun hansı tərbiyəsizliklərlə məşğul olub? Qaynası deyib sizə bu sözü? Bəli. Ki, araşdırmaya getmə, şikayət eləmə. Bax, şikayət eləyən günü səni 300-də bu evin içində öldürəcəklər. Dedim, öldürəcəklər, gəlsinlər, öldürsünlər. Biz qaçası döyürük, keçərə gedəsi döyürük. Amma bu araşdırılıb tapılmalıdır ki, görüm, mənim yaxşı, gəlinim niyə bunun üzü döndü, bu telefonları sildi, yalan məlumat verdi, Türkiyədən görülmüş sorğu əsasında yalan ifadə verdi. Niyə? Mən bədbəxt olan bu gəlin deyirdim ki, 9 aylıq, 1 illik gəlin bədbəxt olmuşdur. Mən onu bədbəxt eləyəni axtarıram. Niyə gəlin qarşı tərəfə kömək eləyir, bizdə yox? Bütün o məsələlərə bizə verilən məlumat məncə tam aydınlıq gətirir. Deməli, mən aldığım məlumatı buradan səsləndirəcəyəm. Nə dərəcədə siz deyənlərlə uyğun gəlir, gəlmir, əlsəm vətənlər. Özünüz qiymət verərsiniz, hesab edirəm ki, bu məsələ belə üstü-örtülü qala bilməz. Bu mütləq araşdırılmalıdır. Yəqin ki, indi bizi dinləyən adamlar da var. Xüsusilə də mən burada müraciət edirəm Dövlət Təhlükəsizlik Xidmətinin indiki rəhbərliyinə. Kimə? Əlin Ağayevə? Yox, ona müraciət edilmək olmaz. Mən kimə müraciət edeyim ölkədə? Müraciət edeyim baş prokurorluğa? Yox, Kamran Əliyevdir oradadır. Onlara da müraciət edilmək olmaz. Çünki bu adamlar özləri cinayətkar və maraqlıdırlar. Kimə biz müraciət edə bilərik, ilahi? Daxışda nazir, bilmirəm. Vilayət Eyvazovun, bəvələ kişi, sizin dediniz bu məsələlərlə bir bağlılığı var, yoxsa yox? Bilmirsiniz, o maraqlı deyil bu işin açılmamasında. Mən Daxışda nazirə də müraciət eləmişəm. Bütün qurumlara müraciət eləmişəm. O vaxtı onlar da bunu baxmaqdan imtina elədilər. Bakı şəhər prokurorluğunda evinin dostu oldu, ona müraciət elədi ki, köməkləyən. Dedi ki, o zaman Əziz Seydov idi, baş prokuror, Bakı şəhər prokuroru. Dostu dedi ki, mən onun yanında olanda, o mənə dedi ki, əlinlə belə elədi ki, sən bu işlərə qarışma, başını bırak. Mən Milli Məclisə müraciət eləmişəm, mən Ramiz Mehdiyə müraciət eləmişəm, mən Fuad Ələsgərova müraciət eləmişəm, hər kəsə müraciət eləmişəm. Aydındır. Deməli, yəqin gəlsin vətənlər, yaranmış mənzərəni özünüz başa düşdünüz. Ölkədə bugün şikayət edilərəsi məqam yoxdur. Məqam var, o məqamda oturan adam özü cinayətkardır. Deməli, biz nəyə araşdırmalıyıq? Efirdə gördüyünüz bu nömrələr ki var, 10TK473 və yaxud da 10TX473. Azərbaycanda belə nömrəli maşın varmı? Mən çox xahiş edirəm, belə bir maşın varsa onun sahibi zəng eləsin, desin ki, bu maşın mənimkidir.
veya da əzizim vətənlər, kim qonşusunda belə bir maşın olduğunu bilirsə, xahiş edirəm xəbər verin. Belə bir maşın var, yoxdur. O maşının markası nədir? Söhbət nədən gedir? Mən istəyirəm deyəm, hamı diqqətlə qulaq assın. Amma mütləq paylaşın ki, daha çox Azərbaycanlı bilsin ki, bu ölkəni idarə edən kimlərdir. Qurban bəy, mən o maşının nömrələrini xahiş elədim, araşdırıldı. Heç bir maşının, avtomobilin üzərində qeydə alınmamışdı o nömrə. O LIPA nömrələrdir. Azərbaycanda belə nömrə yoxdur? Heç bir maşında qeydə yox. Bəlkə də olubsa da onu saxlayıblar, maşını satıblar. Necəsə, həmin maşın, nömrə hal-hazırda heç bir maşında qeydə döyür. Heç bir avtomobilin üstündə yoxdur. Bu nömrə ola bilməz. Bu ləğv edilmiş bir nömrədir. 2-3 il deyəsə bundan qabaq mən Əsən Vətəndə danışmışdım sizə, bu barədə bir söhbət eləmişdim. Günlərin bir günü mən balaca oğlumla gəncli metros tərəfdən, Nərmanın metrosdan tərəf gələn yol var, bizim evə tərəf, 5 tarlı xəstəxananın qabağına. O gələndə axı keçid var, yer altı keçid var, tunel kimi. Gəncliklə Nərmanın arasında. O keçidə biz keçəndə, daxil olanda, birdən-birə məni sağdan bir maşın ötdü sağımdan, tunelin içində. Tuneldə, dostlar, ötmə, əməliyyat etmək qəti qadağandır. Olmaz. Elə bir güllə kimi, vıy, sağımdan keçdi və verdi sol tərəfə. Qabağımda da başqa bir maşın gedirdi. O maşının da solundan deyəsən keçdi. Başqa bir maşının sağından keçəndə ona elə yaxınlaşdı ki, o qorxdu. Qaçdı sol tərəfə. Qarşıdan gələn, turelin düz içərisində qarşıdan gələn maşının yoluna 2-3 maşın toxuşdu. 4-5 maşının da böyrü üstə qaldı orada. Mən də sağ tərəfdən çıxdım. Sürdüm o maşının dalınca. O maşın əslən vətənlər saxladı, düz bizim o sökülən evin qabağında ki, sifətə boy var, 5 tarih xəstəxananın düz qabağında Təbriz küçəsindən dönən, Həsən oğlu küçəsindən özür istəyirəm, gəyir Təbrizə tərəfə, Təbriz küçəsindən, Həsən oğlu dönəndə sifətə boy var orada, sifətə boy da qırmızı yanında adam saxlayıb, mən maşının nömrəsini götürdüm. Götürdüm, qoydum uşağı evə, maşını da qoydum evə, özüm piyada qayıtdım, yaxın dura. Hadisə yerinə gördüm ki, orada nesələr yaralı, biri orada zarıldayır, biri burada zarıldayır. Bir nəfər də polis oradadır. Polisə yaxınlaşdım, dedim ki, bəs mən bu hadisəni şahidiyəm. Bu nömrəli maşın qəza törətdi. Bu adamdan heç birinin günahı yoxdur burada. Polis mənə dedi ki, bu mənlik deyil. Mən şəhər qayısıyam, nəyəm, bunu verərsiz. Nəsib rəyon qayısıyam, nəmlə dedi bilə, Nərmanı verin. Mən polisi qandıra bilmədim ki, sən polis nəfərsən, sənin vəzifən hadisə yerində sübutları qorumaqdır, toplamaqdır. Xeyr olmadı. Dedi, mən ne deyim, mən başımı ağrıtma, nə eləmə? Gördüm orada bir dənə cavan oğlan, çox canfəşanlıq eləyib. Mən bunu danışmışam bir dəfə, indi yerini danışıram, gəlsən vətənlər, arda da 5 minə qədər bu dəqiqə canlı yayında biz izləyən var YouTube-da. Biləsiniz ki, ölkədəki vəziyyət necədir? Mən deməli, gördüm o bir nəfər cəvan olan çox canfəşanlıq eləyir. Soruşdum, yaralardan birinin qardaşı idi. Ona mən bu nömrəni verdim, maşın nömrəsini. Və öz nömrəmi verdim. Dedim ki, bəs mütləq lazım gələndə mən də şahid kimi çağırasın, mən şahidəm bu hadisəyə. Bu qəzanı kim törədib? Verdim, nömrəmi çıxdım, getdim. Uzun müddət keçdi bu işin üstündən. Günlərin bir günü mənə zəh gəldi, deyəsən, apeliyyəsi məhkəməsində, nə ki, bəs qurban məllim, gəlin, belə bir işdə ifadə verməlisiniz. Dedim, nə işdi? Dedi, yadıma saldırı, dedim, oldu baş üstə. Əsən vətənlər, mən çox xarşı edəm sizdən, diqqətlə bu hadisəni dinləyin. O vaxt mən o iştirakçı olduğum hadisəni. Hər bir Azərbaycan vətəndaşı, hər birimiz öz vəzifəmizi bilməliyik, dərk eləməliyik. Bunu icra eləməliyik. Əks təqdirdə başqa insanların haqqının tapdalanmasına
səbəbkar oluruq. Bu da böyük günahdır. Bizim xalqda bilirsiniz də, ay kişi ifadə verilməz, ay kişi belə eləməz ki, ciz belə şeylər tərbiyə edirlər. Adamlar anlamırlar ki, Quran-ı Kerim deyir ki, Allah deyir ki, indi Allah eşitirsən, eşitmirsən başqa məsələ. Allah deyir ki, düz danış. Şahid deyil, ədalətli şahid ol. Quranda bir neçə ayə var şahidliyinə mağıl deyir ki, məsələn, birində deyir, zorlunun zorundan, güclünün gücündən qorxub, yalan danışma, ədalətli şahid ol. İkinci ayədə deyir ki, valideynlərinin əleyhinə olsa da belə düz danış, Allah şahid ol və s. Mən də bunu görmüşəm, hadisəni. Gedib, özüm rəsmə olaraq adama demişəm ki, Zərə Səhmişin qardaşından ki, mən şahidə məni çağırarsınız. İstintaq məni çağırmır, Məkkədə məni çağırmır. Sən demə, bu cavan oğlan istintaq vaxtıda, məhkəmə vaxtıda məsələt qaldırırlar ki, bu işi görən adam var, Qurban Məmmədovada adam var. Bu da onun telefonu özü verir. Çağırım, çağırmırlar mənə. Axırda iş gedir ailə məhkəməyə. Ali məhkəmədə də həmin məsələn qaldırır vəkilləri, bu dəfə nəhəsə bir namuslu hakim düşübərinə, hakim məhz o əsasla ləğv edir ki, burada bu Qurban Məmmədov deyilən adam var, şahiddir bu. Bunu mütləq dindirmək lazımdır. Mən o dindirmək adından işi ləğv edir, qatarı təzən apeliyyatçı. O mərhələdə mən çağırılı məhkəməyə. Mən getdim məhkəməyə. Gördüyüm hadisəni indi ifadə verir. Girmişəm zara, görmüşü zalda sağda oturub binəm iki nəfər. Mən çıxdım tribuniyaya ifadə verməyə başlayanda, indi təbii ki, hoşunasam, özümdən asılı olmayıram, müəyyən şeylərəm də şərh verirəm, öz qiymətimi verirəm. Mən izah elədim ki, belə hadisə beləncə oldu, bir maşın qanlı pozlu tunelin altında, tuneldə. Sağdan gəldi, soldan gəldi, belə-belə. O zamanda bir zemeykalama sözü var, zemeykalayı 8 yazırdı, belə-belə. Mən də nümrəsini götürdüm. Mən belə danışanda birdən yerdə zalda oturam. Mən də tanımıram kim-kimi zalda. Zalda oturan bir qayıtdır ki, Naxçıvanlısan sən. Dedim, bəli, Naxçıvanlı necə ki? Döndü mənə bir biyədə söhüş söydü. Buradan da deyəcəm. Mənə qayıtdır ki, nə uğraşdın Naxçıvanlısan sən. Dedim, uğraşdan özün sən. Uşa düşmədim. Sən nə sözdən danışsan? Dedi, sən nətər Naxçıvanlısan ki, mənim əleyhimə ifadə verirsən. Mənlə Naxçıvanlıyam. Dedim, gözüm aydın, neyim sən Naxçıvanlısan? Sən Naxçıvanlısan deyə mən gördüyüm yalan danışmaya. Sən olubsan o maşında. Nəsə, indi hakimdə bədbə görəm ki, hakimi özün qərbə aparırlar. Bu adam orada söhüş söhür. Mənə təhqir edəmir, o. Məhkəməni təhqir edir faktik olaraq. Məhkəmə zalında kimsə özün ədəbsə aparırsa, Mən söhbəm nə olacaq, söhbəm cavabım verirəm. Amma bu da məhkəmə təhqir olunur axı. Gördüm, istədim ki, bu məhkəmə də şeydir belə. Biz özünə aparır. Mən ifadə verməkdə davam elədim. İzah elədim. Sübut elədim orada ki, bu həbs olunan adamın heç bir günah azadı yoxdur. Orada qəza şəraitini yaradan bu adamdır. Onda bir şey dedilər mənə. Dedilər ki, sizin verdiyiniz bu maşın nömrəsi ki var. Alfa Romeo, yadıma düşdü. Deməli, düşmüşəm maşını dağına, mən də maşınların markasını bilmədim, bu nə maşını belə, xarici bir baxalı maşındır. Oğlum zavanda bu maşın markalarını yaxşı verirlər, dedi ki, Alfa Romeo data. Mən də qeyd eləmişəm özümdə, Alfa Romeo markalı bir maşındır. Maşın nömrəsi bu, məhkəmə dedi ki, biz sorğu vermişik, həm də istintaq vaxtında bunu sorğu veriblər, belə bir nömrəli maşın yoxdur, Alfa Romeo da belə bir nömrə yoxdur. Dedilməsə, nömrə yoxdur. Bəsə, kim nömrəsidir? Dedilər ki, bu dənə 6 Jiguli 06-nın nömrəsidir. Bunu mən əsasən vətənlər apellyasiya məhkəməsində iş ali məhkəmədən geri qaydandan sonra bəybədə ki, eşidirdim. Dedim, yoldaş hakim, belə çıxır ki, onda o cinayətkar kimdirsə, bu adamı oturuz aldı, bu adam. Sən demə, bu da Ramiz Mehdiyevin qardaşıdır, dəm qardaşı oğlu nədir? Ramiz Mehdiyevin qohumudur deyə qudurğanlıq eləyib. Özdən belə aparırlar. Bunu mən məhkəmə zalında qutaranda hakim pısıldadır ki, bu filan kəs deyə bu. Ona görə sən burada söyləyəcək, sən necə Naxçıvanlısan ki, mənim əleyhimə ifadə verirsən. Demə, mənim danışığımla ləhsənimdən istəyir ki, mən Naxçıvanlıyam. İndi bu kişi məndən inciyir ki, niyə sən Naxçıvanlı ol-ola mənim əleyhimə ifadə verirsən? Adam qanmır ki, mənim Naxçıvanlı olmağımın insanlığa nə daxılır, başa düşmədim. Cinayət törətmişsə, mən ifadə verməliyəm.
Yok, ben yalan danışım. Fakat başkası Şamaklı'nın kanı batsın, Bakılı'nın kanı batsın. Niye? O şey söz olmasın, Naxçıvansın, gözüm önce çıksın. Beçiydi ben. Neyini? Dostlar, subut olundu ki, adamların bir neyse maşınları var. Jiguli'nin nömrəsini takır Alfa Romeo. Loturluq edilir şəhərdə, bandit deyirlər. İlişəndə də belə hatır olunda tapaq olmur ki, bu maşının nömrəsi var yoxsa yox, bu hansı maşının nömrəsidir? Bu mənim şəxsən özümün iştirak etdiyim bir məhkəmə prosesidir. İndi dostlar, aydın olur ki, Bakı şəhərində mesela Bəybada kişinin oğlu Emin Rəhmətli izləyən maşının nömrəsi 4TK473 14TH473 ümumiyyətlə belə nömrələr yoxdur Bakıda. Amma bu nömrələr vurulub bir maşının üstünə emini izləyirlər. İndi mən soruşuram buradan Daxışlar Nazirliyindən, onun rəhbəri Vilayət Eyvazovdan. Siz nə məşğulsunuz? Əsən vətənlər, bir ölkənin Daxışlar Naziri qazi adı ilə fəaliyyət göstərən işverən Ceyhun İşverənski və onun kuratoru, onun müaliyyətçisi Elvin Mahmudov, nə bilim Ülfət Həsənov kimi küçə uşaqlarından ibarət banda saxlayır. Ökəbəd olmalıdır. O gün mən sizə göstərdim, Sumqayıtda Ülfət Həsənov nömrəsiz maşın sürür. Abid Qafarovun məhkəməsinə nömrəsiz maşınlarla gəlirdilər. Bu gün nə qədər Vilayət Eyvazov, Daxışlar Nazirliyi, o maşını sürənləri, nömrəsin maşını sürənləri müəyyənləşdirməyib də, cərimələməyib də, cəzalandırmayıb də. Söhbət nədən gedir? Bu gün Azərbaycana rəhbərlik eləyən hamısı cinayətkardır, hamısı. Vilayət Eyvazov da cinayətkardır, Əli Nahid cinayətkardır, Kamrarəy cinayətkardır, hamısı cinayətə bulaşıblar. Kimə deyəsən? Kimə kimdən şikayət eləyəsən? Mən istəyirəm sən bir xalq olaraq aili başa düşəsən. Görün söhbət nədən gedir. Mənə Bəybara kişi idarədən bir tanıdığım adam zəng elədi. İndi siz adlar çəkirsiniz. O Elşən mən desə deyim ki, Mürsəliyevi mən şəxsən tanımıram. Deməli, bu dörd adam əlsən vətənlər. Kimdir? Bu dörd adam eminiz deyirlər. Maşınınız deyirlər. Tanımırlar kimindir. Orada şəkilini çəkirlər, hansısa gördükləri yerdə, maşının və bunun özünün şəkilini çəkirlər. Gəlirlər, düşürlər bunun dağına ki, kimdir bu adam, maşını tapırlar. O dayanacaqda işlən adamla öyrənirlər, soruşurlar, Bəybara ki, deyirdik kimi bu şəkil kimindir, harada işləyir, deyirlər ki, korrupsiya idarəsində. Və həmin o dörd nəfər adam, çox böyük hakü ilə Bəybara ki, gedirlər qəbula. Gedirlər qəbula. Və bu da bir, nə biləyim, həyatın təzadıdır ki, onları qəbul edir əlinə qeybi özü. Adamlar gireylənirlər ki, bu demirlər, bu emin. Deyirlər, bu maşın uğraşdığı ilə məşğuldur. Gəlir bizim məhli bir qadının yanına. İndi o gələnlər, mənə zəng eləyən adam dedi, olmadım, biz bilmədik ki, bu gələnlər o qadının qohumlarıdır mı, əridir mi, qardaşımı, dədəsidir mi, bilmirik. Ya binanın sakinləridir. Gəliblər şikayətə ki, bu maşın gəlir həftədə bir dəfə, iki dəfə filan ünvanda uğraşdığına məşğuldur. Durur həyətdə, nə bilir, neyini girir filan mənzilə, neyinir? Aydın olur ki, burada söhbət namusdan gedir, əxlaqdan gedir. Və Korrupsiya qarşı mübarizə idarəsində mənə zəng eləyən adamdan başqa bir neçə adam sən demə bilirlər ki, orada əslində nə baş verir. Demə, mən indi Bəybara kitabımı dəqiqləşdirdim. Adam mənə eləcə dedi ki, Emin yaxşı oğlan idi. Emin çox tərbiyəli oğlan idi, səvəli oğlan idi. Amma Emini alladıb dədəsini həm pulunu almışdılar, həm də onu burada sürücü kimi, şəxsi sürücü kimi istifadə edirdi Əlin ağayı. Və məhz Eminin maşını ilə Əlin ağayı bazlığa gedirmiş, əxlaslığa gedirmiş əzizən vətənlər bir həyətə bir qadının yanına. Adamı aparır, günlərlə, saatlərlə qalır orada, adam gördü 2 saat, 3 saat, 5 saat, bəzən bazarlığa gedirlər, bazarlıq elətdirir Emini, əl uşağı kimi istifadə edir Əlin ağayı. Deməli,
Adamla şikayet edəndən sonra tələb edirlər ki, adam gəlsin da bu gəlsin adamı bir görək. Emini tələb edirlər, əlinə qeyb qətiyyət imkan vermir. Göyətə şoxdur, biz cəzalandıracaq, neyin necəyik? Bunu idarədə hamı bilirsən demə. Ki Emin Hüseynov faktik olaraq orada nə kargüzar işləyib, gedib yoxlayacaq, axırı baş biz bunu araşdıracaq. Hüquq mühafizə orqanları rəhbəri dəyişməlidir ki, bu şeyi araşdırılsın. Yəni, bu qaydada bu adamlarla bu işlərindən təhdər asılacaq, nə bunlara heç bir azası deyil. Heç biri. Deməli, Emin Hüseynov işə daxil olduğu gündən bir gün də olsun kargüzarlıq işinə də bilməyibdir. Adam sadəcə olaraq əlinə qeybi aparıb əxlası qadınların yanına. Harada saxladığı bir qadın var, onun yanına gevkələməli məşğul bu adam. Orada da bunu çəkiblər, güdüblər, neyiniblər. Adamlar elə bilirlər ki, bu maşının sürücüsüdür buraya gəlib əxlaslıq eləyən. Və qəbula gələndə mənə zəng elə adam dedi ki, burada əlinə qeybi ciddi cəhdirən emini ortalığa çıxartmadılar ki, üstəsləcək də emin uşaq deyir ki, mən sürücəyim orada, orada mən getmirəm. Buna aparam, özünə aparam mən bu adamı. Və bir şey də mənə dedi yolda, dedi ki, biz bilmirik. Emin ölümünü şəxsən bu biabırsızlığı öz başda eləmək üçün üstə atılmasın deyə Əli Nağıyev mi təşkirlədi, yoxsa güya namus məsələsi deyə Əli Nağıyev o həmin adamlara razıq verdi ki, Emini aradan götürsünlər, qısa sahasına neynəsinlər və Eminin Türkiyəyə göndərilməsi də əvvəlcədən planlaşdırılmış bir məsələdir. Bunu Korrupsiya Qarşı Mübarizə İdarəsində ən azı 4-5 nəfər bilir. Ən azı. Və bayaq siz deyirsiniz, bəbara kişi ki, Emin deyibdi kimə? Deməli, Emin Mürsəliyevə. Emin Mürsəliyev tək olmuyub. Və sizin oğlunuz tək Emin Mürsəliyevə deməyib. Və bəlkə də bu onun ən böyük səhifi olubdur. Dəfələrlə orada deyibdir ki, bir neçə adamın yanında. Mən artıq bezmişəm. Mən 200 mini ona görə verməmişəm. Əgər tezliklə bu iş həll olmasa, mən 200 minimi alıb gedəcəyəm. 200 minimi alıb gedəcəyəm. Təbii ki, bu pula görə onu öldürməzdilər. Yəni, Əli Nağıyevin ya Kamran Əliyevin 200 minə ehtiyacları yoxdur. Onlar maşallah gündə rüşvət alırlar. O qədər milyardlarına pulları var. 200 min yox, 250 min də verib sustura bilərdilər ki, şey düzəlmədi. İşimiz Allah 200 min tikəyət və səlam. Amma məsələ başqa şey dəymiş dostlar. Əli Nağıyev əxlaslıq deməli eləyir, bir qadın saxlayır, emini də aparır. Özü ilə xidmət edir ona. Amma burada bəbələ kişi, sizin və mənim bilmədiyim, amma bəzi yoldaşların şübhələndiyi məsələlər var. Mən bilməyəm indi, siz bilirsiniz, bilmirsiniz. Mən çox xahiş edirəm, əgər biz açıq danışmaq lazım bildiklərinizi. Ya həyat yoldaşınızla danışın, xanımınıza bəlkə deyibdir. Mənə verilən informasiya görə Emin görünür nə isə yazıb çəkibdir. Mənə qardaş dedi ki, Emin ağıllı olan idi. Səviyyəli uşaq idi. Gönül özü üçün tədbir görüb ola bilsin. Amma başqa bir dənə də xoşa gəlməz, mən deyim sizin üçün də rəhmətli Emin özü üçün bilmirəm, xoşa gəlməz belə başqa bir versiyada dedilər mənə. Dedilər ki, ola bilsin ki, Emini ələ keçiriblər. Biliblər ki, Emini hansı formada istifadə edir Əli Nağıyev. Və Əli Nağıyevində DTX-da kifayət qədər bilirsiniz, o vaxt rəqiblər olub, o vaxtki rəhbərlikdə. Belə bir versiya da var və bu versiya nəyə görə səsləndirildi, o mənə zəng eləyən qardaş tərəfindən. Dedi, qurum məlum, sizə Əli Nağıyev, nəyə görə Emin ölməmişdən 2 gün qabaq, onun buradakı iş otağını söhüklə dağıtdılar və nə axtarırdı Emin orada, şey, Əli Nağıyev nə axtarırdı orada? Onun maşınına deyə niyə bəs axtarış ediblər? Maşından axtarırdı. O maşını tez satdılar, neyin ədilər? Əldən ələ düşdü o maşın. O maşında nə ola bilər? O maşını niyə aldılar, deyə xəbəriz varmı? Dedim, mən bilmirəm, indi bəbəlçindən soruşaram. O mənə açıq dedi. Dedi, ola biz də dedi, burada indi hamımız uşunası anaz edirik. Bir versiyada ondan ibarətdir ki, ola bilsin ki, o vaxt DTX-nın rəhbərliyi Əli Nağıyevin haqqında
gizli kasetler hazırlayıp çeşitler edilmiş ve onun sizin oğlunuzun elinden eliplər. Bunu eline qeyb şüphelenip veyahut da indi hansısa qaydada ya ona deyiblər, o görüb ya bilib nəsə Emin səhv bırakıp o hiss edibdi. Ona görə Emin'in iş otağından bu maşınına eline qeyb özünə aid olan çəkilişlər aktarılmış. Bütün bu şeyler barədə oğlunuz nə vaxtsa anasına, sizə, kiməsə deyibmi ki, adam əlinə qeybinə hara gedir, necə gedir? Mən çox xahiş edirəm. Bildiklərinizi çəkinmədən danışın, deyin, xalq bilsin. Mən bilirəm ki, bugün bu məsələlərlə bağlı indiki istintaq orqanlarının heç biri araşdırma parası deyil. Amma bu deyilənlər ki var burada, bu danışılanlar var ki, bunlar gələcəkdə hansısa istintaq orqanının mütləq araşdırmasının obyekti olacaq. Predmet olacaqdır. Məhkəmələr buna baxacaqlar. Ona görə də bildiklərinizi deyin ki, gələcəkdə istifadə edə bilək. Lütfən xahiş edirəm. Bu deyilənlər barədə, bu mənə verilən məlumatla, sizdə olan məlumatlar arasında oxşarlıq və fərq görürsünüz yoxsa yox? Qurban bəy, əslində qalanda bütün bunları mən əvvəldən bilirdim. Mən onu bir sintak sirri olaraq bunu sona saxlamışdım. Mən bilirdim ki, mənim bütün ərzədə yazdıqlarımı hamısını əlin arayıb öz kabinetində saxlayır və hamısını oxuyur ki, şübhəli məqamlar harada var, onun qarşısını alsın. Mənim oğlumun maşınında çox şeylər olub. Mən Türkiyədə olan müddətdə həyətimizə çox maşınlar gəlib. Mən onun nömrəsindən belə müraciət elədim ki, araşdırılsın bu maşınlar kimindir, niyə bu həyətə gəlib. Və tam o maşının içindən hər şey götürülənə qədər onlar gəlib gediblər və sonda Emin'in anası Türkiyə gələndə artıq onun qaynanası açarı verib, açıb hər şeyi götürürlər. Bütün nə varsa sıfırlamışlar maşını. Və maşını da almağa gələndə, həssində qalanda mən dediyim bir elə bir qiymətə dedim ki, dəyərindən də bir artıq pulu verdilər də və həmən götürdülər, apardılar maşını, o nömrəni itirdilər şəhərdə. Mən sonradan başa düşdüm ki, bunlar bu maşını niyə belə tezi ilə aldılar və nə dedim, həmin qiyməti də verdilər. Sən demə, mənə elə gəlir ki, o nömrəni şəhərdən itirmək idi məqsəd. O maşını görmək. Mən sizə bir şey deyim, bayaq yadımdan çıxdı. Söhbət nömrədən getmir. Və belə ki, siz ola bilsin, bunu bilmirsiniz. Sizin oğlunuzun maşınına ola bilsin, hansısa qurğu quraşdırılıbdır. MTN tərəfindən, hansısa orqan tərəfindən. Mələli o təqib deyilmir. Yoldaşlar bunu yəni hüquqşuna kimi versiya kimi ilə sürürlər. Ki o maşında görünən hansısa qurğu qurulub, Emin bilir, demək olmaz. O qurğunu tapmaq üçün, söymək üçün, onun qurğunun beynində nəsə qalıb qalmıyıb deyə, onu araşdırmaq üçün, yəni bu maşını sizdən dediyiniz qiymət alıblar. O maşın kimlədindir, bilmirsiniz? Necə? O maşın kimlədindir? Yox, mən haqqında məlumatım yoxdur. Onun bir dostu var idi, o getirdi, apardı, verdi, o maşını təhvil verdi, gəldi. Amma tez bir zamanda oldu. Heç bir zaman keçmədən, bir zaman iki alınmadan maşını aldılar, götürdülər. Çünki yəni deyilən qiymət heç onun dəyəri deyildi, amma o pulu verdilər onlar. Sonra başa düşdüm ki, bunların bir məqsədi var ki, o maşını uzaqlaşdırmaq. O maşında nəsə quruq olub, o maşında nəsə dinləyici quruqlar olub. Hər şey ola bilər, hətta ondan sonra mənim evimdə də nəsə elə bir qurğu axtardılar, nəsə axtardılar ki, bəlkə oğlum evə qoyub, evə gələn qulluqçular hamısı can atırdılar ki, o otağa girsinlər, biz imkan vermədik, bəlkə də hələ də evdə var, amma biz onu tapa bilmirik. Korrupsiya idarəsində Eminin belə ürək qızdırdığı yaxın bir dostu olduğunu bilirsiniz, yoxsa yox? Kim o bunun dostu? Mən istəmirəm kiməsə düşmənçilik eləyəm, istəmirəm. Olub onun yaxın dostlarından olub. Olub. Mənim sizə bir məsləhətim, bəbələm ki, siz mütləq necə ki, o adam sağdır. Çünki mənə də müəyyən informasiya veriblər, bədə görə mən bunu deyirəm sizə. O adamla mütləq görüşün, söhbət edin, onu başa salın, inandırın ki, onun biləcəyən məlumatları siz yaymayacaqsınız, onun adı da ifşə olunmayacaqdır, çıxmayacaq ortalığa. Çünki o bəzi şeylər deyirmiş.
biraz əvvəllər olsaydı, biraz əvvəllər olsaydı bəlkə də mən görüşüb nəsə əldə eləyə bilərdim. Amma indi hamısı qorxusundan elə hər kəs mənə ultimatum göndərir ki, səni öldürəcəklər. Dedim gəlsinlər də öldürsünlər. Ölməmiş nəyim qalıb ki mənim. Onlar qorxusundan heç kim artıq heç bir məlumat verməz. Anla vaxtında hər bir şey elə bir şey çatdırdılar da mənə. Mən hətta Əli Nağıyev otağı boşaldan kimi zəng elədilər oğluma ki, Əli Nağıyev şəxsən özü otağında axtarış yapardı, əşyaları özü tökürdü koridora. Mən koridora niyə tökürsən Əli Nağıyev? Mənim oğlum kənardan gəlməyib, sənin əlinlə gəlib ora. O otağın pulunu verib gəlib. Sən 15-ini niyə tökürsən ki? Sən nə bilirsən ki, qayıtacaq, qayıtmayacaq? Yox, orada axtarış aparılıb. O söhbət, məqsəd otağı eşə tökmək yox, orada axtarış aparılıb. Bəli, Qurban bəy, siz haqlısınız. Mən inandım, indi inandım ki, niyə görə mənim həyətdəki maşın, oğlumun küçədə yolun kənarında dururdu həyətdə. Nə qədər maşın gəldi o maşındakiləri götürmək üçün. Adamlar gəldi, göndərildi ki, təcili oradan götürülməlidir. Mən buradan müraciət edirəm o 4 nəfər adam ki var. O vaxt gəliblər korrupsiya idarəsindən, Əliç Nağıyevdən görüşüblər, emin izləyiblər. Mən bilmirəm onlar kimlərdir, amma buradan onlara müraciət edirəm. Bir şey tam əmin ola bilərsiniz. Gec tez Eminin öldürülməsi məsələsi araşdırılacaq və bir sərədən biri də odur ki, onu məhz sizə öldürtdürübdür Əli Nağıyev. Daha doğrusu onun öldürülməsinə, aradan götürülməsinə razılıq verilibdir. Düşsə səviyyədə güya ki, Emin namusluq eləyib, uğraşdıq eləyib, üzr etmə ifadəyə görə Allah onu ruhu şad eləsin. Ölümün haqqı eləyibdir, gedin nəyini istəyirəm. Belə bir söz deyiblər həmin bu 4 adama güya. Mən bu adam, o həmin adamlara müraciət edirəm. Necə ki, gec deyil. Mütləq gedin, xəbər verin. Amma kimə? Amma kimə? Və ya da ən azı çıxın efirlərə ifşə eləyin. O vaxtı nə baş verib hadisə? Siz niyə gəlmişsiniz? Siz niyə emin izləmişsiniz? Çünki sabah araşdırma aparlanda yenidən Vesera'dan biri kimi ola bilsin ki, elə sizin də üstünüzə qoysunlar Emin ölümünü ki, mən siz eləmişsiniz onu, siz öldürmüşsünüz onu. Çünki 10 TK olmayan bir nömrə ilə, saxta nömrə ilə şəhərdə maşın sürmək, Emini izləmək, bunlar sizin haqqınızda çox əsaslı şübhələr yaradır. Ancaq mən əminəm ki, hüquqşünas kimi başqa detallar da var, onları da araşdırandan sonra tutuşdururuq. Belə qərar gəlir ki, Eminin aradan götürülməsində bir nömrəli maraqlı şəxs şəxsən Əli Nağıyev özü olub. Əli Nağıyevdə belə bir məlumat olubdur ki, Emin onu çəkilmiş. Emin müəyyən səs yazılar saxlayırmış özündə. Çünki Emin bir adama deyib ki, dostlar, maşında bəzən gedə-gedə, oradan çıxandan sonra Əli Nağıyev zəng edir, gəlirik, gəlirəm, nə lazımdır, nə alım, deyiniyim, belə-belə. Bütün bu söhbətlərin hamısı yazılırmış maşında. Və Əli Nağıyev ən çox qorxulan da həmin bu qeyd olunan şeylərdir. Və Eminin iş otağının elə vəhşi cəhsən dağıdılması, sökülməsi, onun kompüterinin oradakı iş otağında olan hər yerin axtarılmasında da məqsəd Əli Nağıyev həmin o qeydlər axtarılmış ki, bu harda saxlayır bunu. Və nəhayət burada bəvələk ki, mən üzr istəyirəm, bu 10 TX nömrəki maşın var, bunu o vaxt istifadə, bu nömrəni istifadə edən mən maşın sahiblərinə deyirəm. Geç tez siz tapılacaqsınız. Geç tez, bunu bilin. Başı ərində çox yerdə şeylər var, kameralar var. Ola bilsin ki, düşünürsünüz ki, 5 il bundan qabaq saxlanmır da bu kamerada, müəyyən müddətdən sonra silinir, neyinir. Amma bir şey biləsiniz. Bugünə qədər olan avtoqəza cinayət işlərində, bir çoxlarında bu cinayət materialların içərisində həmin kameradan çıxarışlar saxlanılır. Ola bilər ki, və sizə mən bunu bir hüquqşünas kimi yaxşılıq mənasında deyirəm ha, ola bilər ki, günlərin bir günü həmin o işlər təzədən baxdı kəsirlər o video görüntülərə və təsadüfən sizin maşınınız
10TK473 orada peydolar düşer ekrana ve onun sürülsün mühendisliğe satın değil. O video görüntülerden. Ona göre de haray bu baştan. Çıkın danışın. Çıkın danışın. Ya gidin prezidente birbaşa yazın. Gidin sözünüzü deyin ki o vaxt hadisa necə olub? Siz kimsiniz? Siz niye izleyiniz emini? Siz niye gelmiştiniz Əlnağıvın qəbuluna? Və nəyə görə siz orada Əlnağıv görüşdürmədi eminlə? Eğer emin belə bir uğraşdıq eləmişdirsə. Əlnağıvın özü hara gedirmi? Qadın kimdir? Emin orada sürücü kimi işe götürülmüşdür ki Əlnağıv onu elə sürücü kimi istifadə edilmiş. Yoxsa ən azı çaygüzarlı kimi ya müstəntiq kimi? Bütün bu şeyler araştırılacaqdır. Ona göre de mən məsləhətim odur bu adamlara ki mütləq xəbər versinler. Mütləq. Çünkü geçtiniz bu işin üstaslanı size sual veriləcək ki niye təqib edirdiniz ve bu qanunsuz nömrələrdə ne istifadə edəmişsiniz? Ve nəhayət mən buradan müraciət eləmək istəyirəm. Yenə baxmayaraq ki mənim ümidim yoxdur bu adamlara. Ama əslən vətənlər nəzər alaraq ki rəsmi olaraq Azərbaycanda Daxili İşlər Naziri Millət Eyvəzi oldu. Biz kime müraciət eləməliyik ki? Veyahut da Dövlət Yol Polisinin rəisinə bu nömrəli maşını tapın. Belə bir nömrəli maşın var mı Azərbaycanda? Yoxdursa bu nömrəli maşın 2017-ci ildə Bakı şəhərinin küçələrində olub. Və təqribən onun olduğu yer görürsünüz. Deməli, hətta kameranın 80-30 nömrəsi var, görürsünüz. 80-30 nömrəli nəzarət kamerasıdır Bakı şəhərində. O nömrəli kameranın ən azı bir yaddaşını götürüb, yoxlamaq olar ki, 2017-ci ildə bu maşını sürənlər kimlər olubdur? Dağışlar naziri Millət Eyvəzov. Biz sizdən xahiş və tələb edirik bir vətəndaş olaraq. Zəhmət çəkin, bu maşının sahibini tapın. 10TK473. Və mən bu adamlara buradan bir dənə də müraciət eləmək istəyirəm. Dostlar, mənim özümün daxili bir inamım var ki, Eminin öldürülməsindən sizin xəbəriniz yoxdur. Və siz onu maraqlı olmazdınız. Çünki adətən namus üstündə adam öldürən gəlib şikayət eləmir ki, mənim gəlib anamı bacıma sıtaşıb, arvadıma sıtaşıb, elə orada da öldürürlər. Çox güman ki, siz o məhlə sakininsiniz, ya binanın sakini kimi gəlib orada şikayət eləmişsiniz. Ona görə də Eminin öldürülməsində sizin ki, maraqlı ola bilməz. Amma Əlnağıyevin özünün o əxlaqsız həyat tərzinin yayılmaması üçün, ifşa olunmaması üçün, bəlkə də onun da haqqında kaset maset var artıq, ona görə bugünlərdir ölkə, Emin Hüseyin'i aradan götürməkdə bir nömrəli maraqlı adam Əlnağıyevin özü olubdu. Amma bunu da gələcədə sizin boynunuza qoymasınlar deyə və yaxud da ən azı sizi də aradan götürməsin deyə və mən o maşının sürücülərini deyirəm, o 4 nəfərə gəlmişsiniz qəbula ha. Onsuz da siz keçmişsiniz qeydiyyatdan. Bu korrupsiya idarəsində qeydiyyat jurnalından. Yəqin ki sizi qeydiyyat alıblar. Kimsiz, nəsiz, niyə gəlmişsiniz, kimlə görüşməyə gəlmişsiniz, hamısı var orada. Amma necə ki bu sir sizdədir. Siz də aradan götürə bilərlər. Bu adamlar olduqca qorxulu cinayətkarlardır. Bunlar üçün heç bir dəyər məyər, heç bir çərçivə yoxdur. Çünki Əlnağıyevin arxasında bugün dayanan Mehriban Əliyeva şəxsən özüdür. Bəylər Əliyevov şəxsən özüdür. Bu PKK mafiyasıdır. Qorxulu, silahlı cinayətkarlardır bunlar. Bunlarda insaf, bunlarda mürüvvət, bunlarda insanlıq deyilən şey yoxdur. Məqsədlərinə çatmaq üçün hər şeyə gedərlər. Və nəzər alaraq ki, biz bunların bu planı vaxtdan əvvəl faş eləmişik. Bunlar artıq vahimə içindədirlər. Çabalayırlar. Bunlardan hər an, hər cür təhlükə gözləmək lazımdır. Ehtiyatlı olun. Ona görə də yaxşı olar ki, həmin adamlar dərhal çıxsınlar İlham Əliyevə. Prezident Ərazi Ələli indi bizim söz deyiləsi bir dərə adam qalıb İlham Əliyev prezident. Bəstəlam. Baxmayaraq ki, tərtər işində də, başa işlərin hamısında da bütün o deyə yollar aparır İləm Əliyevin üstünə, arvadının üstünə. Əgər bu boyda cinayət törənə-törənə, tərtər boyda cinayəti hələ də aşmırsa İləm Əliyev, bu deməkdir ya İləm Əliyevin özü həmin cinayət
baş verilməsində maraqlı olub və yaxud da şantaj altındadır deyə onun da haqqını kaset var, tədbir görə bilmir. Yəni, başqa mən bir hoşdurmaz kimi üçüncü məntiqi nəticə çıxara bilmirəm. Amma hər halda bəvələ kişi, siz çalışın, həmin o dayanacaqda işləyən adam var daha. Onu tapın. Sonra üçlükdə görün, əgər bizi danışdıra bilsəz, o adamın vasitəsi ilə bu dörd nəfərə tapmaq mümkündür. Mümkündür. Müəyyən məsələn, suallar var, onlara aydına gətirəndən sonra onları biz araşdırıb taparıq. Mən onu tapa bilərəm. Amma mən istədim ki, biraz da səbr edim. Yəqin ki, bir dəyişiklik olacaq. Belə getmək. Cinayət işi başlanılsın. Mən bilirəm kimlə başlamaqla. Çox sadə bir yoldan başlayıb həmin dəqiqə bu məsələni açmaq olar. Bir həftə vaxt lazım. Bir həftə zamanında mən bu məsələni onlara kömək edim, bu məsələnin üstü açılsın. Burada çətin bir şey yoxdur. Hər şey ortadadır. Sadəcə olaraq qarşısında durub bu işi bağlayanlar biraz yüksək vəzifədədir. Burada heç nə yoxdur. Yox, bu işdə cinayət işi qaldırılmalı, onu aparmalı adamlar vəzifədədir. Özləri Kamran Əliyevlə Əlnağıyı, bu adamlar özləri bu cinayətin təşkilatçılarıdır. Bunlar nə yaparacaqlar, necə edəcəklər ki? Bu günləri kimi ortaya çıxarsa artıq şeydir. Ən azı mən bu günləri canlı yayına çıxdım, bu məsələ arxivdə qalsın deyə hər şey ola bilər. Ya sabah mənim başıma bir şey gələ bilər, öldürədə bilərlər, hər şey ola bilər. Ən azı sizdə arxivdə dursun və zamanı gələcək bu məsələ bir gün araşdırılacaq. Və o məqsədlə, mən də bilirəm ki, bunu araşdırmaq bu günləri mümkün deyil. Mümkün deyil. Yəni, çünki bunlar hər biri yüksək vəzifədə. Onlar imkan verməz ki, onlar, hətta onların gücü Türkiyə dövlətinə belə çatır, Türkiyə dövlətində belə 1500 səhifəlik bir cinayət dosyası var. Prokuror deyir ki, mən burada hələ şübhəli məqam görmürəm. Hələ heç kimi soruşmayıb, heç bir sorğu almayıb. Azərbaycana göndərdiyi sorğu əsasında disk göndərmə görə telefonda heç kimlə danışmayıb mənim oğlum. Heç nə yoxdur, boş telefondur. Belə ki, mən əsəm vətənlər, Türkiyə tərəfinin də bu işlə bu münasibətini mən bəzi yoldaşlarla müzakirə edib araşdırdıq. Türkiyədə də bizim müəyyən dostlar var, qardaşlar var. Gəlinən ümumi nəticə belə oldu ki, görünür, Əlnağıyev ki, yüksək səviyyədə Türkiyə rəsmilərini inandıra biliblər ki, güya öldürülən bu adam PKK terrorçusudur. Ola bilər. Hər şərəfsizlik var bunlardan. Bəli, güya belə bir nəsə faktlar təqdim ediblər, alladıblar onları. Ona görə Türkiyə tərəfi də belə laqeyd qalıb bu işə. Daha doğrusu işin öz basdır edilməsində ki, aynə bir araşdırsaq, dövlətlər arasında problem yaranan neyin yer, ona görə. Bəli, fakt belədir. Siz haqlısınız. Qurban bəy. Başqa bir məsələ də var, bunu da mən istəyirəm deyəm, bu mənə korrupsiya dairəsindən deyən yoldaş da ətraflı bu arada söhbət elədi. Gəlinin bu məsələdə indiki rolda oynamasının səbəbi nədədir? Emin Hüseynovun əslən vətənlər həyat yoldaşı ilə arasında etimaslıq yaradıb, gəlini şantaj eləyib, ələ keçirib, Eminin əleyhinə işlətmək üçün onun o telefon ki, var, birini atıblar dənizə, birini sildiriblər, nə eləyiblər? Eminin telefonundan müəyyən şəkillər göndərilib. Və bələk ki, bunu bilirsiniz yoxsa yox? Yox, bundan xəbərim yox. Və güya qadının yoldaşını inandırıblar ki, əxlaqsızlığı eləyən Emin özüdür, nədir, bu ilə də qısqanclıq yaradıb gəlini inandırıblar ki, Emin əxlaqsızlığına məşğul, ya ona xəyanət eləyir. Halbuki, Eminin iş yoldaşları, bir ağızdan 10 tənə nar hamısı deyirlər ki, Emin gəlin qədər həyalıymış. Abrılı, həyalı, əxlaqlı bir adam imiş. Sadəcə olaraq Əlnağıyev onu o qədər istifadə edilmiş deyə bəzən evə də gec gəlirmiş, müəyyən problemlər yaradırmışlar qəstinə gəlin şübhələnməyə başlayıb. Gəlin də başqa vasitələrlə telefon zəhləri, mesajlar zadlar gəlini ağıllı başlı ərindən şübhələndirib, evinə qarşı qısqanclıq hissi yaradıb, nifrət yaradıb, onu ələ keçiriblər, ondan istifadə ediblər. İndi gəlin özü haqqında nələr var, nələr yox, o arada biz günaha batmayaq.
Allah var, bu şeyler araştırılmalıdır. Mütləq araştırılmalıdır. Və belə bir mənə versə də təklif də olundu ki, Eminin öz telefonu deyək ki, pozda bilər, dəniz atla bilər, amma onun həyat yoldaşı ilə qaynanasının və xüsusilə də xalası oğlu ilə arasında olan o telefon yazışmaları, o telefonundan nömrələr ələ keçirilib dövlət tərəfindən araşdırılsa, hər şey aydınlaşacaq. Və bəli başlarına bir şey deyim mən, nə WhatsApp-da, nə də telefonda o silinən şeylər tamamilə silinib yoxa çıxmır. Siz narahat olmayın ki, güya Eminin telefonunda nələr siliblər, nəyiniblər. WhatsApp-ın deməli, baş idarəsində yazışmalarla buna təbii ki, dövlət səviyyəsində rəsmən onda daha rahat olur. Buna tez reaksiya verirlər. Amma fərdi qaydada da müəyyən biz çalışacaq ki, o yazışmalar aparaq. Lazım gələndə onu o ilkin mənbədən WhatsApp-ın özünün baş idarəsindən istəsin oğlunuzun, istə gəlinizin, qaynanızın bütün yazışmaları, videolar hamısı çıxarılıb təqdim olunur. Burada sadəcə bir məsələ var ki, bunu fərdi adamlara niyə vermirlər? Almaq çox çətindir, mümkün deyil demək olar ki. Bu da, bilirsiniz, şəxs məlumatlarının yayılması ilə bağlıdır. O firma, istər WhatsApp olsun, istər başqa firmalar olsun, bunların əşkərətinin mərkəzi, bilirsiniz, Amerikadadır. Bunlar da bu şəxsi məlumatların yayılması ilə bağlı qanun var, onu elə bilməzlər, amma dövlət səviyyəsində cinayətçi qaldırıb rəsmi sənədlər təqdim olanda ki, bu məlumatlar məhz insanların taliyini əldə eləmək üçün hər hansı bir cinayət işində istifadə olunacaq rəsmi qaydada, onda onu vermək borcludur və verirlər. Ona görə də narahat olmayın, 100 ildə geçsə, bu rejim daimi deyil, əbədi deyil, biz mütləq bayaq yaxşı dediniz ki, biz bilə bilək ki, onsuz da bu söhbətlərin minnətcəsi olmayacaq. Cinayətkələr özləri vəzifədədirlər, araşdırmalı adamlar. Onlar heç nə araşdırası deyil, imkan verəsi deyilir, amma burada bizim bu apardığımız bu işlər, araşdırmalarımız gələcək istintaqlar orqanları tərəfindən mütləq qiymətləndiriləcək, mütləq araşdırılacaq və həmin o telefonlarda olan məlumatları götürüləcək, narahat olmayasınız. Başqa bir mənim sualım var, mən bilmirəm, adətən istər qız olsun, istər oğlan olsun, uşaqlar belə sirlərini analarına deyirlər. Siz bir iş maraqlanmışsınız yoldaşınızdan ki, Emin ümumiyyətlə anasına nə deyib işi ilə bağlı, onun narahat ilə məsələlərlə bağlı, nəsə bir məlumat verib, verməyib anasına? Anasına verilən məlumat elə mənə də verilib. Elə hesab edən ki, biz bərabər oturub həmişə dinləmişik onu. Oğlumun bir narazılığı o Əlin Ağayevlə getdiyi yerlər olub. Özü də ehtiyat eləyirdi bundan. Ona görə mənə öz narazını bildirdi ki, mən özüm ehtiyat edəm. Mən istədim o vaxtı açam deyərdim. Keşke açıb deyərdim. Mən sonra dedim ki, bunlar həmişə bunu bir sirr kimi deyirlər ki, bu sirri açdı, bu şey problem yarattı. Ondan qorxdum ki, oğluma problem yaradarlar. Mən bunu açmadım ona. Amma o vaxt mənə oğlum demişdi ki, mən ehtiyat eləyirəm da burada. Mən bütün günü maşının yanında oturub gözləyirəm 4-5 saat. Hamı məni görür ki, mən qalmışam küçələrdə. Yəni, bax, əsas məqsəd, əsas məsələ bunun başındadır. Bax, oğlumun narazılığı işdə bir dənə bu idi ki, mən ancaq sürücü qalmışam, da sürücü olmuşam. Mənə rütbə bir məsələdə də mənə demiş ki, mən çıxıb gələcəm oradan, işləmək istəmirəm orada. Neçə dəfə narazılığını bildirmişdi mənə. Mən hətta oğlum orada dedim, o işdə olanda dedim ki, oğlum, narahat olma, otaqı boşaldıblar, laf yaxşı. Qayıdıb gələrsən, ərzu yazarsan, tipirərsən hamısına çıxıb gedər, işləmərsən. Amma mən nə bilim ki, bu artıq qərar qəbul olunur, baxdıq, mən nə bilim ki, bunu öldürəcəklər. Mən sizə bir söz deyim, orada ekspert rəyində belə bir məlumat var ki, Eminə zəhər 4 saat ölümündən qabaq verilib. Dəqiq vaxt da müəyyənləşdirilib. Dəqiq vaxt da müəyyənləşdirilib, hansı saatda verilib. Və o zəhər hansı saatda, hansı vəziyyətə gətirir xəstəni, insanı hansı vəziyyətə gətirir. Və çox təəssüf ki, həmin saat mənim oğlum öz həyat yoldaşı ilə olduğu saata, saat 8, səhər 8 rədalarında hər gün ona bir dənə dərman var idi, onu verirdi. O həmin saata gəlir. Və orada belə bir məqam da var ki, həmin günü saat 6 tamamda burada gəlinin anası öz qızı ilə telefon danışığı olub,
Ne danışıblar açmadı demedi. Saat 6 tamamda sen niye kızımı arayırsan, gelirsen, narahat edirsen? Bunlar tətildə, istirahətdə. Və həmin günü də bu hadisə baş verir. Və zəhər də həmin günü saat 8-də verilir. Burada başqa bir şey kalmır ki, burada çətin bir məqam kalmır ki, mən bunu dilimə gətirdim, məni məhkəməyə verdilər, elə tapşırdılar ki, mən 3 il bu məhkəməni atlayana qədər mənimki mənə gəldi. Məndən 50 min təzminat istəyir bunlar. Bax, mən nə deyirəm ki, mən deyirəm ki, fakt ortada həkim ekspert rəyi bunu yazır. Nə qızım, sən niyə görə bu onun izlənməsindən, onun təhdid olunmasından xəbərin ola ola prokurorda ifadə verəndə bunu yazmırsan? Və buna görə güya ki, mən onu şərəf əliyyətini alçaltdım, güya ki, mən ona böhtan attım, mən məhkəmələrdə qaldım, mən bunlara başa saldım ki, nə oldu, 500 dənə mənim ərzəm baxılmadı bu barədə, amma bir dənə gəlin yazdı, mən 3 il məhkəmələrdə qaldım. Bu, Emin rəhmətli təqib olunması ilə bağlı həyat yoldaşlığında deyilmiş ki, mənə təqib edirlər. Bəs ilk dəfə məni anası ilə ikisi məni otağa çağırdı, mən... Olduğu kimi deyirəm sizə, anası mənə dedi ki, oğlun problemi var, oğlu öldürsələr mənim qızımın üstündə qalmasın. Sən maraqlan oğluna gör nə məsələdir. Necə demişdilər? Bir dəqiqə. Necə ana, oğlu öldürsələr mənim qızımın üstündə qalmasın? Başa düşmədim mən. Mən də bunu sonradan mən çatdım, mən də başa düşdüm, oğlumla hər şeyi öyrənəcəm, çağırım görüm nə məsələdir. Məni çağırdı otağa. Biz səhər-səhər, biz yoldaşına getirdik gəlinin otağına, onlar bizdə yaşayırlar hamısı. Anası dedi ki, bax, mənim qızım narahatdır, əsəbidir, Eminlə də dava eləyirlər. Belə bir onun, Eminin belə bir problemi var. Bax, Emini sabah öldürsələr, mənim qızımın üstündə qalmasın. Və mən də o vaxtı bunu danışanda dedim ki, mənim gəlinim və anası belə bir söz demişdi. Bir araşdıraq görək bu nə məsələdir, bu nə bilirdi ki bunu öldürəcəklər. Amma mən heç kimlə heç nə soruşa bilmədim. Qızın üstə qalmasın nə deməkdir, başa düşmədim, niyə qızın üstə qalır? Yəni, sabah elə bir yerdə bunun yanında ölər, bax, getdilər oteldə bunun yanında öldü, düzdürmü? Orada heç kim yoxdur, ikisidir, düzdürmü? Elə bil ki, bunlar hər şeyi, tam hər şeyi bilirdilər. Ola bilər ki, başa düşdüm mən, ola bilər ki, gəlini şantaj edib artıq, bu işə məcbur edilmişlər. O da anasına danışırmış. Anası da narahat imiş ki, qızımı istifadə edəcəklə, qalacaq qızımın üstə. O yaqın onu dindirən həmin o qorxuymuş. Ola bilər. Mən sizə bir söz deyim. Onu hansı variantdasa ələ alıblar bunların hər ikisini. Bunların hər ikisini qorxudublarmı? Mən deyə bilmərəm necə alıblar, şantaj edəblərmi? Necə olub mən o barını bilsə bilmirəm. Deyə bilmirəm. Amma o deyilənlər faktdir. Və bunlar özləri də məhkəmədə etiraf elədilər ki, jurnalistlərə verdiyi müsahibəsində də etiraf elədilər ki, hə, düz deyir, atası düz deyir, biz belə bir məlumatı vermişik atasına, oğlu barədə bu məlumatı vermişik, etiraf elədilər. Amma yenə də məhkəmə buna baxmadı, məni günahlandırdı. Aydındır. Əsas vətənlər, dəyərli dostlar, lütfən xahiş edirəm sizdən, kanalımıza yardım etməyi yaddan çıxartmayın. Bakıda yaşayanlar, Azərbaycan Maliyyəsinin üzvləri, İlham Təhməsovun adına olan Kapital Bankda nömrəni görürsünüz. Həmin hesaba 2 manat, 1 manat, 3 manat kimi nə imkanı var, yardım etməkdə davam edin. Biz hər gün hesabat verəcəyik və Rusiyada yaşayan qardaşlarımız Sberbank hesabını da görürsünüz, Rüfət Rəsulovun adına. Xahiş edirəm. Yardım edin ki, biz problemlərimizi həll edə bilək. Lütfən. Və bəla ki, gəlin belirləyək. Onun da dostu var orada. Bəli. Bir də dayanacaqda işlən adamı. Tapırsınız. Bir yerdə tək-tək. Ola hamısı bir yerdə yox. Hansını tapsız danışdınız. Üçlükdə siz, mən, həmin adamlardan biri. Məyyə məsələləri biz araşdırmalıyıq. Əlnağiyevlə bağlı. Ümumiyyətlə, korrupsiya dərəsində nələr baş verib o vaxtı? O adamlar gəlib, nə haqqüsü araplar orada? Onlar kim qəbul edib, kim qarşılayıb? Niyə məhz Əlnağiyev yana gətiriblər? Mən onu soruşanda dedilər ki, burada ümumiyyətlə bütün o qəbul məsələlərinin hamısına baxan Əlnağiyev olub. Həm muamir idi, həm belə tapışırmışlar ki, kim gəlsə
ki, o qəbullənsin, yola salsın, neynəsin. Həmin gündə o dörd gələn o dörd nəfəri də anlıq özü qəbul eləyib. Özü neylə parıb ki, heç bu xəbəri yoxdur. Hər şeydə emin üstünə atıblar, yıxıblar. Emin də qarasını da asıb kəsib neynəyib. Bunu sən orada hamı bilir. Orada hamı bilər, sən vətənlər. Belə bir adam, Nağıyev kimi bir adam öz əxlaqsız hayatının üstə asılmasın deyə, indi bəlkə də bu da fikirləşir, bunda kaseti var, o kaseti də emin çəkib neynəyibdir. O kasetlərə görə bu da narahat olub və emin aradan götürtmək qərarını gəliblər. İndi bunu öz eləyib, necə eləyib, nətər eləyib, təbii ki, bunlar hamısı gələcəkdə araşdırılacaq. İndiki vaxtda, necə ki, Azərbaycan Respublikasının baş prokuroru vəzifəsində bunun cinayətkar şəriklərindən biridir, 200 min dollar alan rüşvətxorun biridir, bu işin açılması mümkün deyil. Yox, əgər İləməliyev doğrudan da hələ də özünü ailəsindən xilas eləmək fikrindədirsə, İləməliyev hələ də bu cinayətkarlardan xilas olmaq haqqında düşünürsə, zəhmət çəkib, bəyvələ sonra o qəbul eləməlidir, dinləməlidir və bu məsələ ilə də bağlı xüsusi bir istintaq komissiyası yaradılmalıdır. Baş prokurorluğun nəzarətindən kənar. Adı Tərtər hadisələri hamımıza bəllidir. Tərtər cinayətinin açılmamasında Kamran Əliyevin canfəşanlığı artıq ortadadır. Bu adamların iştirakı ilə, necə ki, bu adamlar orqanlara rəhbərliyə edir əsli vətənlər, nə bugün nə qədər olan bu qorxu cinayətlər açılacaq, nə də ki, bundan sonra baş verən cinayətlər. Hər birimizin həyatı real təhlükə qarşısındadır. Dövlətin təhlükəsli orqanın başında duran adam rüşvətxor və qatildir. Baş prokuror rüşvətxor və qatildir. Çünki gələcək biz onları hamısını olaraq rəsmi faktlarına subut edəcəyik inşallah. Başqa bir deyəcəyiniz varmı, Bəyvələ bəy? Sağ olun. Mən buradan Cənab Prezidentə bir daha xahiş edirəm ki, ilkin olaraq mənim təhlükəsizliyim təmin olunsun və bu cinayətin üstünün açılmasında imkan varsa əgər göstəriş versin. Mənim deyəcəyim bu qədər. Təşəkkürlər. Sizdən də xahiş edirəm, Qurban bəy, bu sizdə də arxivdə dursun. Mənim indi ola bilər, başıma hər şey gələ bilər. Amma bu itib batmasın, bir gün bu məsələ araşdırılsın. Narahat olmayın bunu, bizim bu efiri 100 minlərlə insan izləyir, 5700 nəfər bugün tək elə YouTube-da canlı yayında izləyir. İndi 5459 nəfərdir bu deyə, bu hal hazırda, bu saniyədə. Və 6 sosial şəbəkədə eyni vaxtda yayım gedir. Eləcə də bizim bu verişləri yendirib saxlayan, arxivləşdirən adamlar var, dövlət idarələri var. Narahat olmayın siz. Gələcəkdə bu şeylər hamısı İstintaq və məhkəmə orqanının araşdırmasına prezident olacaq. Narahat olmayasınız. Yetər ki, siz bəvələ ki, aldığınız məlumatları vaxtı-vaxtında, yadıza düşən məlumatları dəftərə dəhə qeyd edib mənə çatdırasınız. Oldu mu? Bir də yoldaşınızdan bir də danışın ikilikdə. Analar bəzən çox şeyləri və atalarda gizlədirlər. Müəyyən, deyək ki, niyyətlərə görə, məqsədlərə görə. Yoldaşdan danışın ki, uşaq sağlığında nə danışır, nə deyib. Ən kiçik belə sizə əhəmiyyətsiz görünən bir şey istintaq üçün çox əhəmiyyətli ola bilər. Onun görə də oturun, bir sərbəst söhbət edin, danışın və eşitdiklərinizi, bildiklərinizi də öyrəndiklərinizi qeyd edin bir dəftərə. Sonra yaddan çıxmasın. Oldu mu? Baş. Oldu. Təşəkkürlər. Sağ olun. Hələlik. Sağ olun.